ən böyük fitnədir qadının fitnəsi. İndi ola bilər ki, qadınlar dinləyəcəklər, deyəcəklər ki, Kəmal qədər o fitnə dəlidir, biz nə edirik ki, belə qadınlar o fitnəyə səbəb olur. Göz zinası məsələsinə gəldikdə, dəyərli qardaşlarım, Allah Subhanahu wa Ta'ala mübarək kitabında buyurur ki, biz sizi analarınızın bətinlərindən çıxartdığımız zaman Allah Ta'ala buyurur ki, siz heç bir şeyi bilmirdiniz. Sonra Allah Ta'ala buyurur ki, biz sizə qulaq verdik, göz verdik, qəlb verdik ki, bu əzalara görə Allah Ta'ala'ya şükr edəsiniz. Bu əzaları bizə bəxş edən uca böyük olan Rəbbimiz bu əzaları necə istifadə etməyi və hara yönətməyi də Allah Ta'ala bizə öyrədir. Ona görə də sənə bu əzaları nimət olaraq bəxş edən Allah Subhanahu wa Ta'ala onları sənə verir ki, sən o əzaları doğru düzgün şəkildə istifadə edəsən. Allahın razı qaldığı, sevdiyi yerə yönəldəsən. Əgər sən bu nimətləri qəlb, göz, qulaq, dil Allahın razı qaldığı yeri yönətməsən, Allahın sevdiyi yerlərə yönətməsən, bu neymətləri sənə bəxş edən Allah Subhanahu wa Ta'ala onları səndən alar. O neymətləri səndən alar.